Kanalımıza müraciət edən Şəmkir rayon sakini Bəhman İsmailov bildirir ki, Şəhid Etibar Həsənov adına olan bir saylı tam orta məktəb çox bərbad vəziyyətdədir. Şagirdlər qış aylarında demək olar ki, məktəbə gedə bilmirlər, gedəndə də tez-tez xəstələnirlər. Şəhid adını daşıyan bir təhsil ocağının bu cür bərbad vəziyyətdə olması həqiqətən də utanc vericidir. Ümid edirik, bu görüntüləri Təhsil Nazirliyi də izləyəcək və lazımi tədbirlər görüləcək. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini dərc etməyə hazırıq.